Əgər vaxtınız xeyir, problem varsa ondan mütləq çıxış yolu da var. Bu çıxış yolunu tapmaqda sizə komandamız kömək edəcək. Amma bunun üçün siz probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunu göstərməyi unutmayın. Hələlik isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonslarını təqdim edirik. Bayıl qəsəbəsinin sakinləri yollarının bərbad vəziyyətdə olmasından şikayətlənirlər. Məktəb başladı. Valideynlərin narahatlıqla dolu suallarına problemdə cavab axtaracağıq. Bayıl qəsəbəsinin sakinləri evlərinə aparan yolların bərbad olmasından şikayətlənir. Yolların təmir olunacağı günü həsrətlə gözləyənlər bugün eyvanlarından şəhərə açılan gözəl mənzərə ilə kifayətlənməli olacaqlar. Bu gözəl mənzərəni Səbail rayonu Bayıl qəsəbəsi 20-ci sahə yaşayış massivinin sakinlərinin eyvanlarından seyr etmək mümkündür. Amma bu mənzərə təəssüf ki, onların bayır qapılarından məhliyə açılan görüntü ilə çox fərqlidir. Evlərə aparan yolların asfaltı illərdir ki, dağılıb və təmir edilmədiyindən kələ kötürlü, həm də palçıqlıdır. Ona görə də tanınmış ordu generalının adını daşıyan Çernyxovski, onunla yanaşı Yüzbəy Mürsəlov və digər qonşu küçələrdə yaşayanlar yol təchizatından əziyyət çəkir. Mən xəstəyəm, mənim yoldaşım xəstədir. Mən skorunu çağıram, gəlmir mənim evimə. Ona görə ki, yolumuz elə bir vəziyyətdədir ki, nətər deyim, heç kim gəlmir. Taksini çağırsan o da gəl. Bax, indi bu saatdan skoridən gəlmir. Skorunu çağırdım, gəldi buradan qayıtdı, getdi, gedib iynəsini indi orada vurdurub gəlib. Birlik şey olmaz. Hansı əsirdir indi? Hansı əsirdir? Bakının gəlib şəhərin ortasında yaşayırıq. Amma bizim küçəmiz bərbat haldadır. Bu dikildi, bu yolları qazıb tökürlər, elə-elə də qalıb. Uşaqların gedib gəlişi çox pis. Təcili yardım çağıra bilmirik. Harasa getmək istəyəndə taksi zakaz edirik, taksi gəlir, yarı yoldan qayıdır. Heç ora gedib gəlmək olmur. Çox pis vəziyyətdəyik. Mən burada 30-cudan çox burada yaşayıram. Bura qabaqda yaxşı olubdur, yollarımız təmiz olubdur, sərqə olubdur. İndi cəmaat artıbdır, yollarımız bərbat haldadır. Kanalizasiya tuturur gündəlik, hər gün tuturur. Yollarımız, maşınlar gəlmir, skora gəlib getmir. Şikayətimiz budur, yollara baxasın, bizim yolları düzələsən, ha qızım. Məsələ ilə bağlı Səbail rayonu icra hakimiyyəti ilə əlaqə saxladıq. Verilən məlumata görə Bayıl qəsəbəsi 20-ci sahə yaşayış massivindəki Gülbala Əliyev, Elçin Əzizov küçəsi tam asfaltlanıb. Arif İsmailov küçəsinin isə böyük bir hissəsinə asfalt örtüyü salınıb və hazırda orada işlər davam edir. Səbail rayonu icra hakimiyyətinin aidiyyəti quruma müraciəti əsasında Çernyxovski və Yüzbəy Mürsəlov küçələrinin növbəti mərhələdə asfaltlanması nəzərdə tutulub. Yubanmaya səbəb isə kanalizasiya xətlərinin yenidən qurulmasıdır. İlk növbədə burada kanalizasiya xətlərinin yenilənməsi aparılacaq. Ondan sonra küçələrə yeni asfalt örtüyü salınacaq. Odur ki, sözü gedən küçələrin sakinlərinə hələ də bir müddət yalnız eyvanlarından açılan gözəl mənzərəni seyr etmək qalacaq. Qaz sayğaclarının koda düşməsi problemi ilə yəqin ki, bir çoxlarınız qarşılaşmışsınız. Elə izləyicilərimizdən də bununla bağlı kifayət qədər şikayət daxil olur. Amma Azəriqaz İstehsalat Birliyi bugündən etibarən yeni növ qaz sayğaclarının quraşdırılmasına başlayıb və vəd edir ki, bundan sonra abonentlər kartların koda düşməsi ilə üzləşməyəcəklər. Bugündən Azərqaz İstehsalat Birliyi dövlət yoxlanışı üçün sayğacları əvəzləmə işlərinə başlayıb. Proses zamanı seçim abonentlərinin ixtiyarına verilib. Yəni, abonent əvəzlənəcək sayğacının yerinə tam sərbəst şəkildə ya mexaniki elektron, ya da əvvəlcədən ödənişli sayğac istəyə bilər. Birliyin əməkdaşları əvvəlcədən ödənişli Almaniya istehsalı olan Zenner markalı yeni sayğacların quraşdırılması zamanında bu cür yanaşma nümayiş etdirib. Bundan başqa bir müddət əvvəl istifadəsində olan mexaniki elektron sayğacın sərfiyyatı çox qeydə alındığı iddia edən bir qrup abonent üçün də bugündən yeni əvvəlcədən ödənişli sayğaclar quraşdırılıb. Baxmayaraq ki, bu iddialar təsdiqini tapmayıb. Vətəndaşlar tərəfindən müxtəlif növ müraciətlər daxil olur. Misal üçün, öncədən ödənişli sayğacların mexaniki tipli sayğaclarla əvəz olunması və yaxud da ki, mexaniki elektron tipli sayğacların öncədən ödənişli sayğaclarla əvəz olunması və yaxud da istismar müddəti bitmiş öncədən ödənişli sayğacların daha müasir yeni nəsil Zenner firmasının öncədən ödənişli sayğaclarla əvəz olmasını həyata keçirdik. Smart tipli sayğac mənim üçün rahatdır. Bilirsiniz, mən istədiyim qədər pulu yükləyirəm, nəzarətçi ilə görüşməyə ehtiyac olmur. Mən bir gün səhər getmişəm Azərqaza, xahiş eləmişəm ki, məndə evdə smart kart şöçük var. Ancaq mən mama ilə qalıram, mama qoca arvaddır. Smart kartını işlədə bilmir.
Mən də müraciət eləmişəm ki, mənim üçün mexaniki şöçü qoy eləsinlər. Sağ olsunlar, uşaqlar gəldilər, eləyiblər. Qeyd edək ki, artıq əvvəlcədən ödənişdə Almaniya istehsalı olan Zenner markalı yeni sayğacların 30 min ədədi ölkəyə gətirilib. Daha 30 min ədədi isə sifariş olunub və bu yaxınlarda təhvil alınacaq. Regionlarda da yeni Zenner sayğaclarının quraşdırılması üçün müəyyən qədəri bugün Gəncə və Ağsu şəhərlərinə yola salınıb. Yeni sayğacların üstünlüyünə gəlincə, bura istifadə qaydalarının rahat olması, koda düşmə zamanı geriyə sayım əməliyyatının olmaması və smart kartın içərisindəki məbləğ boşaldılmadığı halda bir neçə dəfə vəsaitin yüklənilməsinin mümkünlüyü göstərmək olar. Uzun zamandan sonra doğma məktəblərinə qovuşan şagirdlərin bugün sevincinin həddi hüdudu yox idi. Beləliklə, bugündən etibarən ölkə üzrə ümumi təhsil müəssisələrində ənənəvi tədris qismən bərpa olunub. Bugündən məktəbə hazırlıq, icma əsaslı məktəbə qədər təhsil qrupları və ibtidai siniflərdə təhsil alan uşaqlar tədrisin davamı üçün məktəbə yollanıblar. İbtidai siniflər üzrə əyani təhsil Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə, digər bölgələrdə isə həftədə 4-5 dəfə olmaqla bərpa edilir. İbtidai siniflər üzrə 628.651 şagird, məktəbə hazırlıq qruplarında 103.604 uşaq, həmçinin 50 bölgədə fəaliyyət göstərən 500 icma əsaslı məktəbə qədər təhsil qruplarında isə 9.207 uşaq bugündən ənənəvi tədrisə davam edəcək. Bugünü valideynlər və şagirdlər səbirsizliklə gözləsə də, etiraf edək ki, hələ də narahatlıq və qorxu cəmiyyəti tərk etməyib. Valideynlər arasında məktəbə getməyi övladlarının sağlamlığı üçün təhlükə bilib, onlayn təhsili davam etdirməyə üstünlük bilənlər var. Daha bir narahatlıq, əyani təhsilin onsuz da 2 həftədən çox davam etməyəcəyi ilə bağlı yayılmış şayədir. Sosial şəbəkələrdə Güyazıq qəsəbəsində yerləşən koronaviruslu xəstələrin müalicə aldığı modul tipli xəstəxanaya uşaq çarpayılarının yerləşdirilməsi haqqında yayılan xəbər isə odun üstünə benzin tökmək effekti verdi. Bugün həm təbib, həm də Fövqəladə Hallar Nazirliyi həmin şayə ilə bağlı açıqlama verib, yayılmış məlumatın yalan olduğunu bildirib. Qurumlar, kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçilərinə bir daha müraciət edərək, rəsmi olmayan, dəqiqləşdirilməmiş informasiyaları yaymamağı, ictimaiyyətdən isə yalnız rəsmi məlumatlara etibar etməyi xahiş edib. Elə studiyamızın bugünkü qonağı, Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valehovla məhz ənənəvi tədrisin qismən bərpa olunmasından danışacağıq. Xoş gördük Cəsarət bəy. Vaxtınız xeyir olsun, xoş gördük. Təbrik edirəm sizi də, biz valideynləri də. İnşallah xeyirli və ən əsası davamlı olsun. Necə keçdi ilk dərs günü? Çox maraqlı keçdi. Mən elə bura gəlməmişdən öncə bir neçə məktəbdə olmuşuq və təkcə mən yox, bütün kollektiv belə deyək, xeyli sayda olan bizim əməkdaşlar, həmkarlar və müşahidə eləmək çox maraqlıdır. Mən o sevinci görmək, o uşaqların bir-birindən təəssüratlarını paylaşmaq, bir sinif otaqlarında çoxdan qəribsəmiş bizim uşaqlarımızın oturması, onların dərs keçməsi, müəllimlərlə olan əhatəsi. Bu çox çox belə gözəl kadrlar idi və biz onu gördük, hiss elədik, bölüşdük təəssüratları və mən bugün dərsə gedən uşaqlarımızı, şagirdlərimizi, balacalarımızı təbrik edirik. Onların valideynlərini təbrik edirik, müəllimlərimizi təbrik edirik. Yəni, məktəb canlı bir prosesdir, təhsil canlı bir prosesdir. Burada ünsiyyət olmazsa olmaz qədər vacib olan bir məqamdır. Və ünsiyyətin canlı olması, üzbəyüz olması xüsusi əhəmiyyət kəsb edir. Şübhəsiz ki, onlayn təhsil, yəni monitorlar üzərindən, monitorlar arxasında olan təhsil də vacibdir və bu da bizim gerçəkliyimizdir. Amma bunun daha çox bugünkü gün üçün aktuallaşması pandemiyanın şərtlərindən irəli gəlir. Bununla bərabər məktəbin o mühiti, o bir kompleks bir mühitdir və bizim uşaqlarımızın gözlərində olan sevinci, o öyrənməyə, o bir ünsiyyəti olan marağı görsəydiniz, mənimlə tamamilə razı olardınız və bölüşərdiniz eyni təəssüratı. Amma Cəsarət müəllim, bir çox valideynlərdə narahatlıq hissi vardı. Hətta yaxın günlərdə bu səs yazısı yayılmışdı sosial şəbəkələrdə. Düzdür, təbib buna bir izah da verdi, amma yəni valideynlərin narahatlığı hər halda daha da çoxaldı. Bilirsiniz, bu cür səs yazıları olubdu, yəqin ki, olacaq da və bu sosial media belə bir şeydir ki, yəni burada istənilən şəxs öz səs yazısını hansısa kanala ötürə bilər və burada anonim səs yazılarının meydana gəlməsi mümkündür. Amma məktəbin açılması sadəcə kör-köranə yaxud da ki, mexaniki bir iş deyil. Bununla bağlı bilirsiniz ki, Təhsil Nazirliyi uzun müddətdir ki, hazırlıq işləri aparır.
burada uşaqların sanitar epidemioloji şərtlərə uyğun olaraq qarşılanması, onların tibbi protokola uyğun olaraq o qarşılanması və yerləşdirilməsi, sinif otaqlarında məsafənin qorunması, alt qruplara bölünmə, müəllimlərlə olan ünsiyyət imkanlarında o həmin qaydaları gözləmə, bunlar hamısı nəzərə alınır. Yəni biz məktəbi o tam olaraq görürük və burada mövcud şəraitə uyğun olaraq hansı qaydalar lazımdır, hansı qaydalar çox vacibdir, o qaydalara əməl olunması bizim üçün şərtdir. Bir sözlə, narahatlığa əsas yoxdur. Narahatlığa əsas yoxdur. Mən əmin olmasını istərdim ki, və buna şübhəsiz ki, bu əminliyi yaratmaq həm də bizim özümüzdən asıldı. Çünki burada valideynlərində, müəllimlərində, şagirdlərində, bütövlükdə icmanın bütün üzvlərinin birgə çalışması lazımdır. Yəni, məktəb mənə elə gəlir ki, valideynlər üçün də vacib bir məkandır və burada valideynlərin də öz övladlarınla bu işə səfərbər olunması çox vacibdir. Ona görə də heç bir narahatçılığa ehtiyac yoxdur, düşünürəm ki. Amma bununla bərabər bu işin məsuliyyətini bölüşmək və bu işə birgə yardım etmək hamımız üçün vacibdir. Dezinfeksiya işləri necə aparılacaq? Həftəlikmi, gündəlikmi? Bu dezinfeksiya işlərlə bağlı mətləb Bakı Şəhər Sanitar Epidemioloji Stansiyasına və bölgələrdə olan bizim rayon təhsil və yaxud da şəhər təhsil idarələrindən bərabər həmin yerlərdə olan qurumların birgə əməkdaşlığına uyğun olan aparılır və burada cədvəllərə uyğun olaraq hansı vaxt, hansı gün münasibdirsə ona uyğun aparılır və eyni zamanda məktəblərin sanitar qovşaqlarının bu işə hazırlanması, burada axar suyun olması və ümumilikdə bu işin, yəni sanitar qovşaqlarının bu işə necə cavab verməsi də gündəmdədir və bununla bağlı Təhsil Naziri Rəhbərlik tərəfindən müvafiq olaraq tapşırıqlar verilibdir və bu tapşırıqların yerinə yetirilməsi də mütəmadi yoxlanılacaqdır və eyni zamanda Təhsil Nazirliyi olaraq biz gün ərzində, yəni növbəti günlərdən başlayaraq, bütövlükdə sanitar epidemioloji şəraitə uyğun olaraq məlumatları paylaşacaq ki, necədir ümumiyyətlə vəziyyət, uşaqların gəlməsi, Allah uzaq eləsin, hər hansı bir yoluxma halından bağlı bir şəraitə narahatçılıq varsa, bunu da açıq məlumat kimi paylaşacaq. Cəsarət müəllim, maskalarla bağlı necədir vəziyyət? Yəni, bizim tədris ocaqlarında, məsələn, bildiyim qədər üstün qərarına əsasən 5 yaşına qədər uşaqlara qətiyyə maskaya ehtiyac yoxdur. 12 yaşa qədər uşaqlar isə tövsiyə olunur. Amma bugün gördüyümüz qadrlarda uşaqların üzündə maskalar vardır. Bu, Təhsil Nazirliyinin qərarıdır, yoxsa valideynlər özləri öz istəyi ilə? Siz tamamilə doğru qeyd etdiniz. Ümumdünə Səhiyyə Təşkilatında belə bir tövsiyəsi var ki, 12 yaşına qədər uşaqların maska taxması könüllüdür. Və burada valideynlər bu işə daha çox öncəlik verdiyinə görə uşaqlar maska taxırlar. Amma tədris prosesində bu maskaların taxılması yəqin ki, məcbur edici prosesə çevrilməyəcəkdir. Və bu bir daha qeyd etdiyimiz kimi valideynlərlə olan valideynlərin yanaşmasıdır. Belə edə bilərlər, mümkündür. Əyəni təhsil, yəni bir çox yerlər, bir çox kəndlərdə şagirdlər əyani təhsildən geri qaldı. Yəni, onların təhsildə geri qalmaması üçün hansı addımlar atılır və ya atılacaq? Bilirsiniz, bu addımların atılmasına bağlı biz nə imkanlar var idisə onu etməyə çalışırıq və çalışdıq da. Bilirsiniz ki, hələ bu bir il bundan öncə, mart ayının əvvəllərində bu proseslər başlayanda biz səmmi olaraq bunun uzun müddətli olacağını düşünmürdük və yəqin ki, təkcə bu bizdə deyildi, bütün dünyada belə idi ki, müvafiq müddətlər gözlənilir ki, mart ayında başladı, martın sonunda yekunlaşar, yaxud da ki, aprel ayında, ya may ayında biz gözləyirdik, ya növbəti aylarda gözləyirdik ki, yekunlaşar, amma pandemiya başqa cür cəryan elədi və bunun dövrülüyü fərqli oldu. Amma bununla bərabər Təhsil Nazirliyi həm teledərslərin yayımı və gün ərzində 8 saatlıq bir iş rejimində çalışır teledərslərdə. Bizim ən yaxşı müəllimlərimiz dərslər verirlər və məlumat üçün deyim ki, bugün sistem dərslərdə başlayır artıq tədrisə və fevral ayın 1-dən başlayaraq Azərbaycan Mədəniyyət kanalında və eyni zamanda Ayrıbə Günəş kanalında sistem dərsləri də cədvələ uyğun olaraq yayımlanacaqdır. Və bununla bərabər onlayn tədrisin təşkili mövzusu da çox aktual idi. Elə biz ötən ilin aprel ayından başlayaraq virtual məktəb platformasını yaratdıq və bu virtual məktəb platformasında 100 minlərlə məktəbli qoşuldu və indi hal-hazırda 1 milyon 200 mindən artıq məktəbli həmin şəbəkədən istifadə edir və 100 mindən artıq müəllimimiz həmin şəbəkə vasitəsindən dərslərini verir. Burada bir inteqrativ model var. Yəni, virtual məktəb platformasında eyni zamanda teledərslər inteqrasiya olunubdur və bizim şagirdlərimiz
və müəllimlərimiz həmin virtual məktəb platformasında o teledərslərdən də yararlana bilərlər və eyni zamanda öz dərslərini də realizə edə bilərlər. Və məlumat üçün deyim ki, həftə ərzində 6 milyondan artıq dərs yayımlanır. Və bu kifayət qədər böyük bir rəqəmdir və böyük bir əhatədir. Və eyni zamanda dərslərlə bağlı demək istəyirəm ki, biz bu yanvar ayına qədər 6000-ə dək tədris, yəni dərs translasiya olunubdur. Yəni bu bütün fənlərə əhatə edən və bütün siniflərə əhatə edən 6000 dərsin belə deyək 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqəlik hər dərsin Azərbaycan bölməsindən xronometrajı, hər ikisi bir yerdə. Xronometrajı təxminən 20 dəqiqə, 25 dəqiqədən tutmuş, 10 dəqiqədən başlayaraq belə bir dərslər yayımlanıbdır. Bu səmimi olaraq deyimsəm, bu bir yenilikdir. Ona görə ki biz pandemiyanın yaratdığı şəraitə uyğun olaraq bu dərsləri yayımladıq və eyni zamanda virtual məktəb şəbəkəsi işə başladı və bu bizim bugün etdiyimiz reallıqdır və bunun da getdikcə keyfiyyətin artırılmasına bağlı düşünürük. Həm yeni alətlərdən istifadə olunması, həm məzmunun təkmilləşməsi, həm virtual onlayn təhsilin qiymətləndirilməsi, modullarının təşviq olunması və bunun yaradılması və eyni zamanda teledərslərin formatında yeniliklərin edilməsi, daha belə deyək, operativ və eyni zamanda daha canlı dərslərin təşkili və bununla bağlı müəllimlərlə təlimlər aparılır. Məzmuna çox ciddi diqqətlə baxılır ki, biz daha yaxşı bir dərsləri təqdim edək ki, bizim uşaqlarımız, şagirdlərimiz bundan istifadə etsinlər. Və yeri gəlmişkən, həmin o onlayn distant təhsildən geri qalan şagirdlər böyük summativ qiymətləndirmədə də hər halda güzəştlərlə qarşılaşacaqlar. Bilirsiniz, burada güzəşt sözünü ümumiyyətlə biz son vaxtlarda çox istifadə edirik. Yəni, şübhəsiz ki, güzəşt var və yəni, o güzəşt ona görə var ki, biz də reallığı başa düşürük və reallıqda daha çox reallıq bizə bunu deyir ki, biz öyrətməli olduğumuz, öyrətdiyimiz materialların dəyərləndirməsini də etməliyik. Və bu baxımdan Təhsil Nazirliyinin komandası bunun üzərində çox ciddi iş aparır və çox ciddi təhlillər aparılır ki, bizim uşaqlarımız qiymətləndirməni necə həzm edə bilsinlər. Və bu da bir yenilikdir. Çünki bilirsiniz ki, indiyə qədər biz yəni summativ qiymətləndirmənin onlayn aparılmasını etməmişdik və bu il onunla bağlı ilk təcrübə oldu bilirsiniz ki, yəni bu ötən ayın sonlarından başlayaraq. Və bu da bir yenilikdir və mən sizi bir şeyə əmin eləmək istəyirəm ki, növbəti müddətdə bu da təkmilləşəcək və biz daha mükəmməl alətlərdən istifadə edərək qiymətləndirməni təşkil edə bilərik. Amma mən böyük bir inamla baxmaq istəyirəm ki, biz qiymətləndirməni daha çox məktəblərdə canlı ünsiyyətlə edəcəyik, nəinki onlayn qiymətləndirmə. Və ənənəvi tədris davam edəcəkdir. İstərdim bir daha xatırladasınız ki, digər ali məktəblərdə və tədris ocaqlarında təhsil nə vaxtdan başlayacaq? Şübhəsiz ki, bunu indi demək doğru olmazdı. Çünki bilirsiniz ki, ötən yəni 15-nə qədər nəyisə bir dəyişiklik ola bilər. Ötən günlərdə cənab Təhsil Naziri Emin müəllim özünün həm Facebook səhifəsindən canlı yayımda, həm də digər kütləvi informasiya vasitələrinin müsahibələrində də bunu qeyd edib ki, bütün hallar dəyərləndirilir. Yəni, bilirsiniz ki, operativ qərargahın müxtəlif həmkar qurumlarının birgə verdiyi qərarlardır. Yəni, tədrisin əyanı, yaxud da ki, ənənəvi bərpasına bağlı qərar təkcə Təhsil Nazirinin verdiyi qərar deyil. Və bu təhlillər aparılır ki, növbəti pillələrdə, növbəti müddətlərdə hansı, deyək, 5-9-cu siniflərin tədrisin ənənəvi bərpası mümkün olacaqmı, yaxud da ki, olacaqsa qərarlar hansı müddətə veriləcəkdir və yaxud da ki, ali orta ixtisas təhsil müəssisələrində, peşə təhsil müəssisələrində bu qərarların verilmə müddəti nə vaxta müəyyən olunacaq və bunlar bu günlərdən başlayaraq təhlillər aparılır və o qaydalara uyğun olaraq da elan olunacaqdır və mən böyük belə bir cümanla və ya böyük bir ümidlə baxıram ki, hər şey yaxşı olacaq, amma bu hər şey yaxşı olması bizim özümüzdən, hamımızdan asıldı, çünki bir daha deyirəm ki, bu gözə görünməz düşmən bizim aramızdadır, bu bizimlə bərabərdir. Onu biz ram etməsək, çox təəssüflər olsun ki, o şəraiti ram etməyə başlayır və bizə diktə eləməyə başlayır. Bu pandemiyanın gətirdiyi, daha doğrusu COVID-in gətirdiyi pandemik şəraitdir. Və sonda Cəsarət müəllim, xaricdə təhsil alan tələbələrin də hər halda üzləşdiyi problem var və onlar burada onlayn tədrisdən kənarda qalmasalar da sərhədlər bağlı olduğundan onlar
oxuduğu yerlərə gedə bilmirlər və sərhədləri keçə bilmirlər. Onların diplomların tanınmasında hər hansı problem yaşanacaqmı? Yəni Azərbaycanlı olaraq xaricdə. Bəli, bəli. Bu şübhəsiz bu beynəlxalq sferada olan bir pandemiyadır və əgər pandemiya ilə bağlı hər hansı bir məhdudlaşdırmalar varsa, yəni gediş-gəlişdən bağlı problemlər varsa, bunlar nəzərə alınır. Və bunlar təkcə bizdə yox, dünyanın bütün ölkələrində nəzərə alınır və onlayn təhsilin də qiymətləndirilməsi və o kreditlərin tanınması ilə bağlı müvafiq qaydalar var. Bu qaydalar çərçivəsində də həmin işlər nizamlanacaq. Yəni əlbəttə. Təşəkkür edirəm Cəsarət müəllim. Dəvətimizi qəbul edib gəldiyinizə görə və suallarımızı cavablandırdığınıza görə. Çox sağ olun. Bizdən bugünlük bu qədər. Siz isə qarşılaşdığınız problemləri bizim poçt ünvanımıza göndərməyi unutmayın. Sağ olun, salamat qalın.